Qəzza zolağında müharibənin 307-ci günüdür. Hamasa qarşı hərbi əməliyyatları davam etdirən İsrail ordusu səhər saatlarında Qəzza şəhərindəki evlərə və Cəbəliyə qaşqın düşərgəsinə zərbələr endirib. Fələstin mediasının məlumatına görə partlayışlar nəticəsində azı 7 nəfər həlak olub, çoxlu sayda adam yaralanıb. Beyt Lahiya şəhərində də evlərin hədəfə alındığı, itkilərin dəqiqləşdirildiyi bildirilir. İsrail ordusu isə Hamasın daha bir komandirinin zərərsizləşdirildiyini açıqlayıb. Qəzza zolağında öldürülən Nail Səxlin Həmasın İordan çayının qərb sahilindəki hücumlarına nəzarət etdiyi qeyd olunub.